Salam hörmətli müəllimlər, hər birinizi xoş gördük. Deməli, dünən keçirilən miq imtahanında düşən sual tiplərinin bir-bir izahına baxacağıq. Təbii ki, Edinbət təsir naziri iki xanım çıxarmışdı səhnəyə. Sualları üzündən oxumağı bacarmayan şəxsləri, təbii ki. Hə, mən kimsə tənqid etmirəm, birbaşa keçəcəm sual izahına. Deməli, hansı cümlədə mötərizədə verilmiş ifadə fərqləndirilmiş sözün mənasının şərhinə uyğun dey? Birinci sual budur. Təqdimat bu gün kollegeal kollegeal sözü, yəni qrup şəklində deməkdir. Nəhayət, e, müxalifət dilema, dilemmanadır, arzulunmaz seçim zərərət. qarşısında qaldı və seçkiyə getməlidir ya da onu boykot etməlidir. Çox yalan danışdığında həyatının simulyasiyası. Bu simulyasiyası siz daha çox, bilmirəm, arancda futbola baxanlar var ya yox. Görsən simulyasiya o nəzərdə tutur. Özünü yalandan yəxir yerə başlayır ki, ay məni yxdı filan. Xüsusən də bu hal e, Barselona da Luis Suarez var idi. O xüsusən nə deyirdi? Simulyasiya. Və e, bizdə də Real Madriddə də Ronaldo-ya bəzən simulyasiya elədiyinə görə qırmızı vərəqə verirlər. Təəssüf ki, peşəkarlar istiqsa e, dilettantların, yəni həvəskarlar işdəsiz. Meydan sulamaçı artır. Həqiqətən, elə son dövrdə sərçəstəsizlər nəsə çox olubdur. Toksik e, təsirləri azaltmaq üçün zədələnmiş toxumları təşrih etmək və fəsaddların qarşısını almaq lazımdır. Baxın, burada təşrih etmək nə deməkdir? Təşrih etmək kəsmək. Bu tiplər də cərrahiyyə ilə bağlı təşrih etmək, kəsməkdir. Yəni sən burada toksik təsirləri azaltmaq üçün zədələnmiş toxumları kəsirsənmi? Xeyr. Deməli, doğru cavabımız olacaqdı birinci sualda E variantı. Bir bir suallarınızı anquyacam. Növbəti sual ikinci sual olacaq. Həm də vaxtımız çox getməz.